Sabahınız xeyir əziz həmkarlar. Hazırda mən Azərbaycan Milli İncəsənət Muzeyindəyəm. Muzeyin çox zəngin rəsim kolleksiyası var. Buradakı diqqətə layiq rəsim əsərlərindən biri də Mikayıl Abdullayevin müəllifi olduğu Azərbaycan tarlalarında rəsim əsəridir. Bu rəsim əsəri haqqında daha ətraflı məlumatı muzeyin əməkdaşı Vüsalə Hümbətli verəcək. Sabahınız xeyir Vüsalə xanım. Bu rəsim əsəri haqqında daha ətraflı məlumat verərdiniz. Bildiyimiz kimi təsviri sənətin ən görkəmli və önəmli nümayəndələrindən biri də Mikayıl Abdullayevdir. Mikayıl Abdullayev öz çoxşaxəli yaradıcılığında müharibə və qəhrəmanlıq mövzularından da yan keçməmişdir. Daimi ekspozisiyamızda nümayiş etdirilən onun ən məşhur əsərlərindən Azərbaycan tarlalarında adlı triptixidir. Məhz burada biz müharibə mövzusunu açıq aydın, yəni yaxmalar vasitəsilə, təsviri sənətin vasitəsilə öz əksini tapdığını şahid oluruq. Rəssam buna deməli formaların, rənglərin vasitəsilə nail olmuşdur. Kətan üzərində yağlı boya texnikası ilə işlənmiş bu əsərdə biz üçlü tablonu görürük. Yəni triptik üçlü tablo deməkdir. Mərkəzdə gördüyümüz tabloda deməli təşviş içində, həyəcan içində, nigarançılıq içində olan anaların obrazları canlandırılmışdır. Məhz onların simasında individual xüsusiyyətlərini əks etdirməyə çalışmışdır rəssam. Məhz orada kiçik uşağın nigarançılıq içində dolu, nigarançılıqla dolu olan anaların dualarını, daha sonra onların simalarını, yol gözləyən ana obrazını görə bilərik. Digər tabloda isə biz, hospital adlı tabloda isə artıq arxa cəbhədən, yəni ananın hospitala, yəni yaralı əskərlərə, döyüşçülərə tədariklərini, hazırladığı tədarikləri görə bilərik. Digər tabloda isə məhz müharibədən sonra yaralı əskər obrazıdır. Artıq o bir qədər yaşlanmış deməli vəziyyətdə yaşında təsvir olunmuşdur. Onun qılçasından deməli zədə aldığı, yəni xəsarət gördüyü və müharibənin bu ağır üzünü rəssam tablolar vasitəsilə insanlara, tamaşaçıya çatdırmağa nail olmuşdur. Məhz bugünkü günümüzdə də səsləşən bu mövzu təsviri sənətdə Azərbaycan boyakarlığında Mikayıl Abdullayev deməli fırçasından da yan keçməmişdir. Məhz biz bu əsərə baxanda həmin dövrün, yəni həmin mövzunun aktuallığının, bugünkü dövrlə səsləşməsinin şahidi ola bilirik. Çox sağ olun, Salih xanım. Ətraflı izahınıza görə təşəkkür edirəm. Buyurun, əziz həmkarlar, söz sizdədir. Bəram, təşəkkürlər. Bəram, minnətdarıq. Vüsalə xanım da minnətdarlığınızı çatdırarsan oradan. Çox sağ ol.